Salam, hər vaxtınız xeyir. Sizi Riyaziyyat Vaxtı kanalında xoş gördük. Bugünlərim mən sizinlə test toplusu birinci hissədən xətti tənliklər mövzusuna baxacağım. Gəlin keçid alaq birinci test növünə. A parametrinin hansı qiymətində AX bərabərdir 7 tənliyinin həlli yoxdur. Yəni, adi tənlik kimi həll edirik. X bərabərdir 7 bölünsün A. A-nın əvəzinə yerinə istənilən qiymət yazmaq mümkündür. Sadəcə A sıfırdan fərqli olmalıdır. Çünki sıfıra bölmək olmaz. Əgər A-nın qiyməti sıfır olarsa, o deməkdir ki, tənliyin həlli yoxdur. Keçid alaq ikinci test növünə. A parametrinin hansı qiymətində AX bərabərdir 5 tənliyinin həlli yoxdur. Eyniliklə X bərabərdir 5 bölünsün A. Yəni, A sıfırdan fərqli olan qiymət olmalıdır. A sıfır olarsa, verilmiş tənliyin həlli olmayacaq. Demək ki, E variantında göstərildiyi kimi. Keçid alaq üçüncü testə. Üçüncü testdə deyilir. 8-də 3x çıx 6 bərabərdir 5-də 1x üstəgəl 4 tənliyini həll edin. Bunun üçün biz dəyişənləri sol tərəfə keçirək, ədədləri isə sağa keçirsək daha rahat olar. Yəni 8-də 3x solda olduğu kimi qalır. 5-də 1x sağdan sola keçdiyinə görə işarəsi dəyişəcək, olacaq çıx 5-də 1x bərabərdir. 4 olduğu kimi sağda yerləşir. Çıx 6 soldan sağa keçəndə olacaq üstəgəl 6. 8-dən 5 üçün ortaq məxrəc 40 olacaq. 40-ı 8-ə böləndə tamamlayıcı vurğu 5. 40-ı 5-ə böləndə 8. Yəni 40-da 15x çıx 40-da 8x bərabərdir 10. Məxrəclərimiz eyni olduğu halda sürətləri çıxırıq. Yəni 40-da 7x bərabərdir 10 edəcək. X vuruqdur. 40-da 7 birinci vuruqdur. 10 hasildir. Məşhur vuruğu tapmaq üçün biz hasili 10-u bölürük 40-da 7-yə. 10-u vururuq 7-də 40-a. Çünki biz bilirik ki, bölməni vurmayla əvəz etməliyik. Bu da edəcək 7-də 400. Gəlin 400-ü 7-yə bölüb tam hissəni çıxarmağı da xatırladım sizə. 40-ı bölürük 7-yə 5 dəfə 35. 50 bölünsün 7 edəcək 7 dəfə 49. 1 qalıqdır. Demək ki, cavabda aldığımız qiymət 57 tam. Qalığı yazırıq sürətdə, məxrəcdə 7. 57 tam 7-də 1 bizim yekun cavabımız olacaq. Keçid alaq 4-cü testə. 4-cü testdə 5-də 2x çıx 8 bu 5'dir, biraz sərgəsi salındı. Deməli, çıx 8 bərabərdir 2-də 1x üstəgəl 2. Eyniliklə 5-də 2x olduğu kimi qalır. 2-də 1x sağdan sola keçəndə olur çıx 2-də 1x bərabərdir 2. Mənfi 8 soldan keçir sağa olacaq üstəgəl 8. 5-dən 2 üçün orta məxrəc 10 olacaq. 10-u bölürük 5-ə 2. 10-u bölürük 2-yə, buraya isə 5 yazıram. Yəni 10-da 4x çıx 10-da 5x bərabərdir 10. 10-da 4x çıx 10-da 5x olacaq mənfi 10-da 1 x bərabərdir 10. X bərabərdir 10 bölünsün mənfi 10-da 1. Yəni 10 vurulsun mənfi 1-də 10. Bu da mənfi 100 edəcək. Doğru cavab E variantında verilmişdir. Keçid alıram növbəti 5-ci testə. Burada artıq biraz fərqli olacaq. 3 vurulsun, x çıx 2, çıx 4 vurulsun, x çıx 3 tənliyini həll edin.
Bu tənliyi həll etmək üçün biz əvvəlcə onu sadələşdirməliyik, yəni mötərizələri açmalı olacağıq. 3 vurulsun x, 3x. 3 vurulsun mənfi 2, mənfi 6. Mənfi 4 vurulsun x, mənfi 4x. Mənfi 4 vurulsun mənfi 3, mənfini mənfi vuranda müsbət 12. Bərabərdir 1. 3x çıx 4x solda saxlayacağım. Ədədləri sağa keçirəcəm. Mənfi 6 sağa keçəndə olur müsbət 6. Müsbət 12 sağa keçəndə olur mənfi 12. 3x çıx 4x eləyir mənfi x. 1 üstəgəl 6, 7, 7 çıx 12, mənfi 5 edəcək. X bərabərdir, mənfi 5-i bölürük mənfi 1-ə. Çünki x-in önündə əmsal var, mənfi 1-ə bərabərdir. X bərabərdir, 5 qiyməti alacaq. Bu da olacaq C variantı. 6-cı test buna bənzəyir. Gəlin baxaq. Deməli, 10x üstəgəl 4 bərabərdir. 4 vurulsun, x çıx 1, çıx 13, çıx x. İlk növbədə mötərizələri açmalıyıq. Yəni 10x üstəgəl 4 bərabərdir. 4-ü vururam x-a 4x. 4 vurulsun mənfi 1, mənfi 4. Çıx 13, çıx x yazıram. Gəlin biraz sadələşdirək sağ tərəfimizi. Yəni 4x çıx x eləyir 3x. Mənfi 4, mənfi 3, mənfi 17. İndi 10x, 3x'i keçirirəm, sol olur mənfi 3x. Bərabərdir mənfi 17, mənfi 4. 7x bərabərdir mənfi 21. X bərabərdir mənfi 21-i bölürük 7-yə. Cavab mənfi 3 edəcək. 6-cı testin doğru cavabı E variantında göstərilmişdir. Keçid alaq 7-ci test növünə. 0,8 vurulsun x üstəgəl 6 bərabərdir 0,16 vurulsun x çıx 4. 0,8-i vururuq x-a 0,18 x edəcək. 0,18-i vururuq 6-ya 4,18 edəcək. 0,16-nı vururuq x-a 0,16 x. Çıx 0,16-nı vururuq 4-ə 0,64 edəcək. X-ları keçiririk bir tərəfə, ədədləri digər. Yəni 0,18x çıx 0,16x bərabərdir. Mənfi 0,64 çıx 4,8. Yəni cavab edəcək 0,64x bərabərdir. Hər ikisi mənfi olduğuna görə mənfi yazırıq və onları toplayırıq. Yəni 4, 4, bir yadda olacaq 5,44. X bərabərdir. Mənfi 5,44-ü bölürük 0,64-ə. 2 onluq kəsri bir-birinə böldüyümüzdə vergülü keçiririk hər ikisində sağa. Yəni mənfi 544-ü bölürük 64-ə. Və beləliklə görürük ki, cavabımız deməli qarışıq ədəd olacaq və yaxud onluq kəsir kimi yaza bilərik. Buradan göstərirəm 544-ü bölək 64-ə. 8 dəfə götürsək 8-i vururuq 4-ə 32, 2 yazırıq 3 yadda. 6 vur 8, 48, 3 yadda 51. 4-dən 2 çıxırıq 2, burada da 3. Gəlin vergül yazaq və bura 0 əlavə edək. 5 dəfə 64, 320 edəcək. Cavab edəcək mənfi 8,5 A variantında olduğu kimi. Keçid alıram 8-ci tapşırığa. 0,25 vurulsun x üstəgəl 2 bərabərdir 0,5 vurulsun 2x çıx 1. 0,25-i vururuq x-a eləyir 0,25x. Üstəgəl 0,25-i vururuq 2-yə cavab eləyir 0,5. Bərabərdir 0,5-i vururuq 2x-a
Cavab eləyir 1x, yəni x olaraq yazıram. Və 0,5'i vururuq mənfi 1'ə eləyir mənfi 0,5. 0,25x olduğu kimi qalır. X sağdan sola keçəndə olur çıx x. Bərabərdir mənfi 0,5 olduğu kimi yazıram. Və soldan sağa keçəndə mənfi 0,5 olacaq. 0,25x çıx x olacaq. Mənfi 0,175x bərabərdir. Mənfi 0,5 çıx mənfi 0,5 edir mənfi 1. X bərabərdir mənfi 1'i bölürük mənfi 0,175'e. Vergülü sağa 2 addım keçiririksə sürətdə 2 dənə 0 əlavə etmiş oluruq. Mənfini mənfiyə böləndə cavab müsbət eləyir. 25'i ixtisar etsək 3'də 4 edəcək. Yəni 1,3'də 1 bizim yekun cavabımızdır. Gəlin keçid alaq növbəti 9-cu test tapşırığına. 9-cu test tapşırığı deyilir ki, A parametrinin hansı qiymətində tənliyin həlli yoxdur? Bu tənliyi həll etmək üçün x bərabərdir 4 bölünməlidir A çıx 1. Yəni A çıx 1 sıfırdan fərqli olmalıdır. A 1'dən fərqli olmalıdır. A'nın yerinə biz 1 yazsaq 1 çıx 1 0 edir. Biz də bilirik ki 1'ə bölmək olmaz. Ona görə A'nın 1 qiymətində verilmiş tənliyin həlli olmayacaq. B parametrinin hansı qiymətində 2 çıx B x bərabərdir mənfi 4. Burada da həmçinin biz x bərabərdir mənfi 4 bölünsün 2 çıx B. Yəni 2 çıx B sıfırdan fərqli olmalıdır. B 2'dən fərqli olmalıdır. 2 olarsa cavab alınmayacaq. Niyə? Çünki sıfıra bölmək olmaz. Bu da bizim ümumi qaydamız. Keçid alıram 11-ci test növünə. 8 çıx 2x birinci mötərəzdə verilib, çıx 5 çıx 4x bərabərdir 17 tənliyini həll etməliyik. Bunun üçün biz ilk növbədə mötərəzələri açmalıyıq. Yəni 8 çıx 2x mötərəzənin önündə mənfi olduğuna görə mütləq və mütləq buna diqqət yetirməlisiniz. Olacaq mənfi 5. Mənfi isə müsbət 4x edəcək. Yəni mənfi 2x üstəgəl 4x olduğu kimi saxlayacaq. Ədədləri isə keçirəcəyik sağa. Yəni çıx 8 üstəgəl 5 edəcək. Mənfi 2x üstəgəl 4x 2x olur. 17'dən 8 çıxırıq 9. 9 üstəgəl 5 14. X bərabərdir 14'ü bölürük 2'yə. X bərabərdir 7 bizim doğru cavabımızdır. Və davam edirik 12-ci test nümunəsi ilə. 12'dən 12x çıx 3 çıx 8x üstəgəl 5 bərabərdir 32 tənliyini həll edin. Eyniliklə mötərəzələri açırıq. 12x çıx 3 mənfi 8x mənfi 5 bərabərdir 32. 12x çıx 8x eləyir 4x. Mənfi 3 mənfi 5 mənfi 8 bərabərdir 32. 4x bərabərdir 32 üstəgəl 8. 4x bərabərdir 40. X bərabərdir 40'ı bölürük 4'ə. Cavab 10 edəcək. E variantında olduğu kimi. Keçid alaq 13-cü tapşırığa. 14 üstəgəl x məxrəcdə 8 bərabərdir 2 tənliyinin kökündən 3 vahid böyük olan ədədi tapın. Yəni verilmiş tənliyin kökünü tapmalıyıq. Sonra da üzərinə 3 gəlməliyik. Bunun üçün 14 üstəgəl x bərabərdir 8'i vururuq 2'yə. 14 üstəgəl x bərabərdir 16. X bərabərdir 16 çıx 14. X bərabərdir 2. Bizə də deyirdi ki, tənliyin kökündən, yəni x tənliyin köküdür, üstəgəl 3'ü. Biz bunu tapmalıydıq.
Bunun üçün 2 üstəgəl 3 bərabərdir 5 bizim yekun cavabımız olacaq. Yəni tənliyin kökünü əvvəlcə tapırsınız, sonra üzərinə 5 gəlmək lazımdır. Keçid alıram 14-cü tapşırığa. 15 üstəgəl x bölünsün 4 bərabərdir 5 tənliyinin kökündən 10 vahid böyük olan ədədi tapmalıyıq. Bu bizim sualımızdır. Bunun üçün 15 üstəgəl x bərabərdir 4'ü vurursunuz 5'e. 15 üstəgəl x bərabərdir 20. X bərabərdir 20'dən çıxırıq 15. X bərabərdir 5 bizim tənliyin köküdür. Bu deməkdir ki 5'in üzərinə 10 gəlməliyik və yekun cavabımız 15 edəcək. C variantında göstərildiyi kimi. Gəlin 15-ci test növünə baxaq. Deməli 3y üstəgəl 5'in kvadratı çıx 3y çıx 5'in kvadratı bərabərdir 60 tənliyini həll edin. Bu tənliyi həll etmək üçün ilk növbədə biz mötərizələr açmalıyıq, yəni müxtəsər vurma düsturlarını xatırlamalıyıq. Xatırladıram, 3y-in kvadratı üstəgəl 2 vur 3y vur 5 üstəgəl 5'in kvadratı. Bunu gəlin böyük bir mötərizədə yazım. Çıx. Eyniliklə də burada fərq olacaq. Yəni 3y-in kvadratı çıx 2 vur 3y vur 5 üstəgəl 5'in kvadratı. Niyə mötərizəyə yazdım? Çünki ayrı olsun, həm də bu mənfiyə görə biz hər hansı işarəni itirməyik. İndi isə mötərizələri aça bilərik. 9y kvadrat üstəgəl 30y üstəgəl 25. Çıx 9y kvadrat üstəgəl 30y çıx 25 bərabərdir 60. 9y kvadrat çıx 9y kvadrat 0 edəcək. 30y üstəgəl 30y 60y edəcək. 25 çıx 25 0 edəcək. Beləliklə y bərabərdir 60'ı bölürük 60'a, yekun cavab 1 olacaq. Beləliklə mən sizinlə bugünlərim xətti tənliklər mövzusunun ilk 15 tapşırığına baxmağa çalışdım. Növbəti dərslərdə bu tapşırıqların davamını və kvadrat tənliklərlə də tanış olacağıq. Sağ olun, görüşmək ümidi ilə.